Demək, gördüyünüz bax bura Biləcəri qəsəbəsi, Natavan küçəsi. Yəni yolun magistral yolun qırağıdır. Bax burada demək ağacları bax bu formada kəsib doğranıb. Amma yəni bir şey var ki, burada aşan ağaclar da var. Yəni aşıblar və quruyub ağaclar da bu dəqiqə hal-hazırda baxın. Demək aşmaq təhlükəsi olanlardır. Bax fikir verin, bütün ərazidə hamısı bax bu formada. Hətta burada yəni ağac kəsilib, kəsilib. Bu kökü də yəni boş formadadır. Kəsilib amma ağac yoxdur ərazidə. Yəni bunu kim götürüb, kim daşıyıb onu bilmirik. Və gəlirik. Demək hətta burada yaş ağac. Yəni baxın, yaş ağac dibindən kəsilib və daşınıb, aparılıb, yoxdur. Yəni köhnədən kəsilən quru ağaclar da var. Və girdikcə yəni bu yaşıllığa burada demək məsələ nədir? Ağaclara rəng kraska vurulub, hamısına nöqtə-nöqtə. Yəni bu kim vurub bunu, uçot hesabıdır, nədir, filandır, yəni onu biz bilmirik. Ağacların hamısında qırmızı nöqtə, yəni nömrə yox, nöqtə kraskalanıb və ərazidə bütün hamısına baxın. Demək ağaclar hətta aşıb yola düşənləri də var. Və buna yəqin ki, hər halda araşdırmağa ehtiyac var. Demək yol bu hamısı. Və burada gəlirsən, demək yaş ağacdır. İndi bu da bilmirik. Yəni bunun kökü yoxdur hal-hazırda. Baxın yarpaqlarına. Yəni bu ağac kəsilib götürülür. Sizin özü də təzə olan bir şeydir. Yəni bunun kök istiqaməti yoxdur. Yəni kökü yoxdur buranın. Və bəli, bax kökü də budur. Ağac yaş ağacdır. Yəni nə aşmayıb, nə filan. Yəni onlarla bax belə yaş ağacı qırıblar. Baxın fikir verin, gör. Budağından da bilinir ki, ağaclar yaşdır. Baxın, belə hamısını da üstünü bastırıblar. Gəldi başqa bir ərazi. Hətta burada bax, maşın da gəlib, ağır texnikadır. Və bu ərazidən də baxın, kəsiblər, odun formalı nəsə daşıyıblar. Və üz o tərəfə hamısı bax belədir. Baxın, biri də buradadır. Fikir verin. Və ağaclar hamısı bax belə qırmızı, göy, nöqtə kraskalanıb, yəni nömrə deyil. Və bunlar da daşınıb. Yəni bu ağaclara ya aqrotexniki qulluq aparmadığı üçün bunların çoxu quruyub, ya da ki, burada mülkiyyətçi kimdirsə, demək, məqsədli şəkildə bunları eləyib. Və bu günləri götürüb bəzi mətbuat orqanları yayıblar ki, burada ekspertiza idarəsinə mülkiyyətçi müraciət edib. Amma video və şəkil müraciət deyil. Ekspertiza, Dövlət Ekoloji Ekspertiza Agentliyindən buranın rəsmi mülkiyyətçinin müraciəti olmadığını bildirdilər. Yəni rəsmi müraciəti yoxdur. Yəni rəsmi müraciət olmadığı halda bunlar necə gəldi buranı kəsib dağıdıblar. Araşdırmaya ehtiyac var. Dövlət Ekoloji Təhlükəsizlik Xidməti, Dövlət Ekoloji Ekspertiza Agentliyi. Yəni xahiş edirəm bunlara bir nəzarət edin. Və hətta burada biz gəldik, bunlar ağac bax buradan demək götürülüb. Hətta ağacın yəni kökü istiqamətində də bax bura qazılıb. Yoxdur. Ağac çıxarılıb və belə doğranıb. Baxın fikir verin. Demək bu ağacın nə burada aşacaq yeri yoxdur, nə bir şey. Bax bu formada buraları doğrayırlar hamısını ağacları. Araşdırmaya ehtiyac var.